Mənim ittiham budur ki, 60-cı illərdən etibarən Azərbaycanlılar Beynəlmələr Bakını bir Azərbaycanlı şəhərinə çevirdi. Məhz bu Sovet dövrünün təqdim etdiyi, təklif etdiyi və hər kəsə arasında təşviq etdiyi təhsil nəticəsində oldu. Yəni rayonlarda təhsil alan məktəbli, gənc universitetə girdikdən sonra təhsili bitirdikdən sonra burada qalır və burada yenə həyata başlar və bunun nəticəsində də azərbaycanlılar say bu şəhərdə artdı. Sovet dövrünün Azərbaycan üçün ən böyük uğuru Bakının Azərbaycanlaşmasıdır. Çünki əsin əvvəllərində Azərbaycan Xalq Cümhuriyyəti qurulduğu zaman Bakıda azərbaycanlılar əhalinin üçdə birini təşkil edirdi, hətta üçdə birindən daha azını təşkil edirdi. A 1960-cı illərdə, Sovet vaxtında isə Bakıdakı azərbaycanlılar bu Bakı deyil, Bakıllardan danışmıram. Bakıdakı Azərbaycanlılar əhalinin çox əsas hissəsini təşkil etməyə başladı və Bakının beynəlmələr şəhər statusundakı yerində birinci yerə çıxdılar. Və bu çox tarixi bir hadisədir və bu hadisə Azərbaycanın sonrakı gələcəyində kritik rol oynadı. Çünki bunun nəticəsindədir ki, Sovet İttifaqı dağıldığı zaman bətinın chiməlayid olduğu artıq müzakirə edilmirdi. Çünki hətta tarixi mənbələrdə də var. Yəni 1950-ci illərə qədər sual bunun mübahisəsi edilirdimi? Bakı müstəqil bir şəhərə çevrilsin və Sovetlər in tərkibində bir fərq pək... mərkəzə məskun dair olsun. Məsə, belə bir məsələ vardı. Yəni Azərbaycanlıların ən böyük uğuru Sovet vaxtındakı təhsil institutlarından çıxaraq şanlı olduğumu düşünmürəm. Sadəcə periferiyə atılmış azərbaycanlıların özünü qoruma mexanizmi ilə ortaya çıxan bir instinkt olduğunu düşünürəm. Periferiyaya atlan azərbaycanlılar Bakıya gəldikdən sonra burada şəbəkələşirlər və şəhərin və eyni zamanda dövlətinin qurumlarında sayları artaraq Bakını azərbaycanlaşdırırlar.